Hamınıza salam dostlar, mən Sənan Əhmədov, kanalıma və videoma xoş gəlmişsiniz. Bugünkü videomuzda yenə çörək pişiririk. Dostlar, sabahdır deyə inəkləri otarmağa aparırlar. Nənəm fırının közünü çəkir. Bak.
Dostlar, mamam lavaş xamırından nəzik hazırlayır. Dostlar, mamam göy kətəsi də hazırlayır. Fırın kətəsini xoşladığımız üçün hər çörək bişirəndə hazırlayırıq.
dostlar, nəziyimiz, kətəmiz də pişib hazırdır. Çox dadlı, ləzzətli, istədiyimiz kimi alındı. Çox gözəl, qat-qat açılır, dadı da çox gözəldir. Dostlar, mamam zülfüyü hazırlayıb. Dostlar, mamam kətənin yanında ayran da hazırlayıb. Dostlar, yeməyimizi yedik, indi çayımızı içək, hər zaman olduğu kimi gedək bağa işləməyə. Dostlar, gəldik bağa, hava buludluqdur, yağış gözlənilir, yağış yağana kimi biraz işləyək. Babam da payaların üstündəki məftirləri bərkidir. Sağ ol Ayman. İki tərəfdən də titirir. Dostlar, burada da bir dənə vişnə ağacımız var. Vişnələr yetişib.
Dostlar, xardan yağış gəlir. İpimiz də qurtardı. İndi gedirik öyə. Dostlar, bu qarağatdır. Dostlar, bu da zırnıqdır. Dostlar, bunlar da zərdələrimizdir. Dostlar, bu da nənəm gilin xiyarıdır. Dostlar, nənəm gilin malinaları da yetirib. Dostlar, nənəmgilin bağından üzüm yarpağı dərdik. Dostlar, bugünlük bu qədər. Videoya like atıb kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.